Qəbələnin turizm potensialı yüksək olan kəndlərindən biri də Yengicə kəndidir. Kənddə müalicəvi əhəmiyyətli təbii sulardan şəfa tapmaq məqsədi ilə 10 minlərlə insan bura axın edir. Bu amil kəndə gediş-gəlişin asanlaşdırılması məqsədi ilə yol infrastrukturunun yaxşılaşdırılması məsələsini aktual edir. Artıq bu istiqamətdə işlərə start verilib. Hazırda bu kəndi Nohurqışlaq və Tümtül kəndləri ilə birləşdirən yeni yol salınır. Yolun ümumi uzunluğu 11 kilometr, eni 5 metrdir. Bunun üçün əraziyə kifayət sayda texnika və canlı qüvvə cəlb olunub. Köhnə asfalt beton örtüyü qaşınaraq əraziden daşınıb və yolun hərəkət hissəsi yeni asfalt beton örtüyünün döşənməsi üçün hazır vəziyyətə gətirilib. Bura yüksək keyfiyyətli asfalt örtüyünün çəkilməsi ilə gediş-gəlişdə mövcud problem həllini tapacaq. At qatı iri dənəli qrabindən, üst qatı da narın dənəli qrabindən hazırlanmış və üstündən 2 qat 10 santı qalınlığında birinci qat 6 santı, ikinci qat 4 santı qalınlığında asfalt örtüyü çəkilir. Bundan başqa 3 kəndi əhatə edən 11 kilometr 400-də ona 10 dənə körpü, beton körpü salınmışdır. Onların biri ən böyükdür ki, hal-hazırda orada iş yetirir. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.